Bizim intizar fəlsəfəmiz səhvdir, bizim müntəzirliyimizin özü səhvdir. Ağzımızdan bu söz düşmür ki, ya sahibə zaman gəl. Biz başa düşmürük ki, imam gəlməzi, sən getməlisən ona tərəf. Əgər sən belə müntəzirsənsə ki, yerində dayanıb onun gəlməsini gözləyirsən, intizar əsrlərlə də uzanır. Başa düşməliyik ki, imam gəlməz. Bilirsiniz, imam niyə zuhur eləmir? Çünki gözləyirik ki, o gəlsin. Deyirik də, deyirik, ağa gəl. Biz gərək edək onun sorağına. İçində bir atəş yaransın, deyəsən ki, hardasan? Hardasan, mən gəlim səni tapım. Lütbə duasını oxuyun. Görürsünüz orada nə qədər eynə kəlməsi var. Eynə yəni hardadır. Hardadır, hardadır. Nə qədər orada hardadır kəlməsi var. Hardadır, yəni başa düşəsən ki, yoxdur. Get tap. Sənin öz imamıvı tapmaqdan böyük görürsən, nə vəzifən ola bilər, nə kimi bir vəzifən ola bilər. Nə vaxt deyəcəksən ki, hardasan gəlim tapım səni.